Paytaxtın Nərman-Nərmanov rayonunda pilot layihə çərçivəsində rahatlığın məkanı Golden MC tərəfindən həyata keçirilən tikinti işləri davam edir. Müasir standartlara cavab verən və yüksək materiallar hesabına ərsiyə gələn yaşayış kompleksinin ilk binasında artıq son tamamlama işləri aparılır. Pilot layihə çərçivəsində nəzərdə tutulan 7 hektar yarım ərazidə inşa edilən binaların artıq bir hissəsinin tamamlanma işləri həyata keçirilir. Digərlərində isə işlərin yarı faizi görülüb və qeyd eləmək istəyirəm ki, 16 mərtəbədən ibarət 13 bina inşa ediləcək ki, bunların 12-sində 2 bloklu, biri isə 1 bloklu bina olacaq və qeyd eləmək istəyirəm ki, artıq 1 bloklu yaşayış binasının da məhz təməl qoyma işləri həyata keçirilir və işlərə start verilib. Rahatlığın məkanı Golden MC-nin iş icraçısı Ehsan Məmmədli deyir ki, sakinlərin rahatlığını təmin etmək məqsədi ilə şirkət tərəfindən lazımi tədbirlər görülür. İstismar müddəti başa çatmış Stalin və Xruşovka layihəli binalar sökülür. Əvəzində həmin binalarda yaşayan sakinlərə müasir tipli yaşayış binasında evlər veriləcək. Həmin ərazidə olan köhnə istismar müddəti bitmiş binalar, həmin ərazidə olan yararsız qeyri-yaşayış obyektləri və qarajlar sökülür. Yerində müasir tələblərə cavab verən hündür mərtəbəli yaşayış evləri inşa olunur və həmin evlərdə, yeni evlərdə əvvəlki köhnə binalarda yaşayan sakinlər təmirli mənzillərlə təmin olunurlar. Deməli, sakinlərə verilən yeni mənzillərin sahəsi əvvəlki mövcud evlərdə olan mənzillərin sahəsindən 20%-dən az olmayaraq artırılır. Tikinti müddətində sakinlər kiraya evlərə köçürülür. Həmin müddətdə evlərin köçürülməsi və yeni binalarda yerləşdirilməsi xərcləri MMC tərəfindən qarşılanır. Kiray haqları hər ayın 1-dən 5-inə qədər olan müddətdə mənzillərin deməli kvadratlarına uyğun olaraq qiymətləndirilir. Bütün bunlarla yanaşı unikal və bənzərsiz yaşayış kompleksində sakinlərin rahatlığı da iş icraçıları tərəfindən nəzərə alınır. Belə ki, kompleksdə uşaq bağçası, poliklinika, yeraltı və yerüstü avtodayanacaqlar, istirahət mərkəzləri və ən əsası, sakinlərin rahat istirahət edə bilmələri üçün yaşıllaşdırılmış park inşa ediləcək. Faiq Yusuf 37 ünvanda yerləşən 6 mərtəbəli, 6 bloklu, 5 mərtəbəli bina 62 aradan ibarət köçürülüb, artıq onlar kirayədədir. Sonra bundan başqa Təbriz 99 ünvanda yenə də 6 blokdan ibarət 5 mərtəbəli bina yenə kiraya köçürülüb. İndi həmin köhnə mənzillərin yerində yeni hündür mərtəbəli yaşayış evləri tikintisi davam etdirilir. Avqust-sentyabr ayında nəzərə tutulur birinci binamızın təhvili. Həmin müddətdə 1-ci Faiq Yusuf 37 ünvanda yerləşəcək 62 ailə, köçürülən 62 ailə yəqin ki, vaxtına təhvil verməklər yeni evlərə qaytarılacaqdır. Yaşayış kompleksində istifadə edilən materialların keyfiyyətinə gəlincə, iş icraçıları deyir ki, tikinti işlərində həm xarici, həm də yerli istehsal olan keyfiyyətli materiallardan istifadə edilir. Tikinti başlanıb 2017-ci il aprel ayında. Birinci mərhələdə biz 2 bloklu, 2 girişli, 16 mərtəbəli binanı başlamışıq. Hal-hazırda binada tamamlama işləri gedir. Bina avqust ayına qədər sakinlərə təhvil vermək fikrindəyik. Növbəti binamız 2-ci və 3-cü binalardır. Onlar da 16 mərtəbəli, hər biri 2 girişli binadır. Deməli, 2-ci bina başlayıbdır noyabr ayında, 3-cü bina fevral ayında. Bunlar da nəzərdə tutmuşuq ki, hər bir binanı 18 ay müddəti, başlanma müddətindən 18 ay müddətinə deməli, təhvil verək. Bizdə 4-cü bina bir girişli binadır. Hal-hazırda onun təməlində armatur işləri gedir. Binanın həcmi balaca olduğuna görə onu biraz tez 18 ay yox, biraz qısa müddətdə təhvil vermək fikrindəyik. İşlər bununla da yekunlaşmayacaq.
Pilot layihə çərçivəsində inşa edilən binaların tikintisi başa çatdıqdan sonra təxminən avqust ayında ərazidə yerləşən digər 5 mərtəbəli binalar, hansı ki o binalar artıq istismar müddətini başa vurur və bu binalarda yerləşən sakinlər ərazidən köçürüləcək və avqust ayından etibarən həmin binalar sökülərək yerində yenidən müasir tipli binalar inşa edilərək sakinlərin ixtiyarına veriləcək. Qeyd edək ki, rahatlığın məkanı Golden MC tərəfindən Nərimanov rayonu ərazisində inşa edilən binalar 9 bal gücündə zəlzələyə davamlıdır.